Prezident İlham Əliyevin Qarabağ və Şərqi Zəngəzura hər bir səfəri yeni infrastruktur layihələrinin təməlinin qoyuluşu, digərlərinin istifadəyə verilməsi ilə yadda qalır. 30 illik işğaldan sonra azad edilən ərazilərin qısa müddətə bərpası və əhalinin doğma yerlərinə qayıdışı, doğma yerlərində məskunlaşan insanların isə sosial məsələlərin effektiv həlli üçün bu layihələrin icrası son dərəcə vacibdir. Füzuli rayonu ərazisində Köndələnçay çayının məcrasında tikilmiş su anbarında kompleks melorasiya, irrigasiya tədbirləri çərçivəsində müvafiq təmir bərpa işləri həyata keçirilir. Məqsəd bəndin qurğuları və mexaniki avadanlıqlarının sabit iş rejiminə gətirilməsi və sonrakı istismarı üçün normal vəziyyətin yaradılmasıdır. Anbar təsərrüfat sahələrinin su ehtiyaclarının ödənilməsində ciddi çəkiyə sahib olacaq. Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının ölkə iqtisadiyyatına reinteqrasiyasında yol infrastrukturlarının özünə məxsus yeri var. Xüsusilə Əhmədbəyli, Füzuli, Şuşa avtomobil yolunda aparılan işlər bu yolda inşa edilən birinci tunelin açılışı nəqliyyat əlaqələrinin yaxşılaşdırılmasında mühüm rol oynayacaq. Sözü gedən avtomobil yolunun öz başlanğıcını Hacı Qabul, Horadiz, Ağbənd, Zəngəzur magistral yolundan götürdüyünü və Füzuli, Xocavənd, Xocalı və Şuşa rayonlarını birləşdirdiyini nəzərə alsaq, marşrut gələcəkdə regional status da qazana bilər. Azərbaycanın mədəniyyət paytaxtı sayılan Şuşada insanların daimi yaşaması üçün yeni mənzillərin tikintisi labiddir. Odur ki, şəhərdə yeni yaşayış massivlərinin salınması Şuşanın müharibədən öncəki qaynar həyatına qayıtmasını şərtləndirəcək. Beləliklə, Prezident və birinci xanımın bu dəfəki səfəri çərçivəsində 3-cü yaşayış kompleksinin təməlinin qoyuluşu və ardınca da 1-ci yaşayış kompleksinin açılışı sakinlərin ilk hissəsinin artıq doğma yerlərində məskunlaşması üçün heç bir maniyanın qalmadığından xəbər verir. Şuşanın əzəmətini və təmiz Azərbaycan şəhəri olduğunu nümayiş etdirən əsas elementlərdən biri də tarixi dini abidələrin çoxluğu və Şuşalıların bu abidələrin restavrasiyasına olduqca həssas yanaşmasıdır. Təbii inanclar, adət-ənənələr insanımızı doğma yurdumuza bağlayan ən ali hisslərdir. Odur ki, dövlət Şuşada işğaldan öncə mövcud olmuş dini ibadət yerlərinin qısa zamanda bərpasını prioritet hesab edir. Mamayı məscidi kimi. Artıq məscid əhalinin ixtiyarına verildi. Prezident və birinci xanımın Çöl Qala məscidində indiyə qədər görülən işlərlə tanış olmaları, bir növ bərpa işlərinin gedişini elə yerindəcə öyrənmələri adət-ənənə faktorunun diqqət mərkəzində olduğunu göstərir. Onu da qeyd eləyək ki, Çöl Qala məscidinin yaxınlığında 19-cu əsrə aid Çöl Qala bulağı da yerləşir. Yuxarı Gövhərağa, Saatlı, Mamayı məscidləri, eləcə də tikintisi davam eləyən aşağı Gövhərağa məscidlərinin insanların ibadəti üçün hazır vəziyyətə gətirilməsi həm də Şuşanın əvvəlki dini infrastrukturunun təzələndiyi anlamına gəlir. Bəli. Azərbaycan xalqı tarixi ənənələrinə, milli mədəni irsinə sadiqdir və onu hər zaman qoruyur.
Doğrudur, dünyadakı böyük güclərin dəstəyi ilə erməni ekstremistləri 30 ilə yaxın müddət ərzində Şuşada, Kəlbəcərdə, Ağdamda, digər bölgələrdə zəngin mənəvi sərvətlərimizi məhv etdilər. Bütün dini abidələrimizi sıradan çıxardılar. Üstəlik, ibadət yerlərimizə qarşı vandal əməllər törədərək məhcidlərimizi malqara tövləsinə çevirdilər. Vəhşi qəbilə üzvlərinin Zəngilan, Şuşa, Ağdam, Laçın və digər yerlərdəki mədəniyyət obyektlərimizi viran qoyduğu halda dünya mədəni irsinə güyə hörmət eləyən UNESCO kimi riyakar təşkilatların bugün erməni yalanlarına əsaslanaraq ölkəmizə qarşı iddialar qaldırması ikili standartların əsl nümunəsidir. Bugün Şuşada Heydər Əliyev fondunun xətti ilə bərpa olunan mədəniyyət obyektlərindən biri də Üzeyir Hacıbəylinin ev muzeyidir. Erməni vəhşilərinin vandal əməlləri üzündən muzey Şuşa şəhəri işğal edilən tarixdən fəaliyyətini dayandırıb. Baxın, muzeydə dahi bəstəkarın həyat və yaradıcılığı ilə bağlı 1700 eksponatdan erməni işğalçı qüvvələrinin vəhşiliyi nəticəsində yalnız 136-sı sağ-salamat qalıb, digərləri məhv edilib. Amma dövlət muzeyi yenidən qurur. Və 2022-ci ildə başlanan bərpa işləri yekunlaşandan sonra muzeydə ekspozisiya qurulacaq. Şuşa bütün istiqamətlər üzrə əvvəlki formasını özünə qaytarır. Yaşayış komplekslərinin tikilməsindən tutmuş, işğaldan öncə mövcud obyektlərin simasının bərpasına kimi. Çünki bu addımlar, daha doğrusu, şəhərin köhnə memarlı üslubunu qorumaq bizim doğma Şuşamızın apavasını, gözəlliyini görməyimizi təmin edəcək. Sanki işğal olmayıbmış kimi Şuşanı əvvəlki kimi sevməyimizə gətirib çıxaracaq. Məktəbi, xəstəxanası, bulaqları, məscidləri, hamamları, küçələri, yolları ilə bir yerdə. Xankəndi, Şuşa, Laçın avtomobil yolunda görülən işlər Qarabağın 3 əsrarəngi şəhəri arasında nəqliyyat əlaqəsini xeyli asanlaşdıracaq. Nəzərə alsaq ki, bir tərəfdən tikinti işləri, digər tərəfdən bölgələrdə mütəmadi tədbirlər təşkil olunur, yol infrastrukturunun ən qısa zamanda müasirləşdirilməsi regionun qlobal təqdimatına da mühüm töhfə verəcək. Şuşa şəhəri ilə bərabər Şuşanın qəsəbələri də bərpa olunur. Turşusu işğaldan əvvəl Şuşa şəhərindən sonra azərbaycanlıların ən sıx yaşadığı ikinci yaşayış məntəqəsi idi. Erməni vəhşiləri mayın 8-də Şuşa şəhərini, mayın 15-də isə Turşusunu işğal etdilər. Amma hər şey geridə qaldı və Azərbaycan dövləti qəsəbəni yenidən tikməyə qərar verməklə həm qəsəbə sakinlərinin qayıdışını asanlaşdırır, həm də mədəniyyət paytaxtımızın bütün mənəvi dəyərləri ilə dünyaya təqdim etmək imkanı qazanır. Hazırda ən çox tikinti işlərinin getdiyi və əhalinin daha çox məskunlaşdığı rayonlarımızdan biri Laçındır. Prezidentin Laçına bu dəfəki gəlişi də bir sıra həyati əhəmiyyət daşıyan layihələrin icra vəziyyətini öyrənmək və prosesin sürətləndirilməsi üçün lazımi dəstəyi təmin etmək məqsədi daşıyırdı. Məsələn, Laçın şəhəri, habelə Zabux və Sus kəndlərinə köçən insanların elektrik, qaz, su ilə təminat istiqamətində praktik addımlar atılır ki, Zabux və Qarıqışlaq kiçik su elektrik stansiyaları bu prosesdə əhəmiyyətli rol oynayacaq. Burada belə bir nüansı qeyd edək ki, Prezident tərəfindən elan edilən yaşıl enerji zonasının yaradılmasına dair strateji baxış və 2030-cu ilə qədər ölkəmizin sosial-iqtisadi inkişafına dair 5 milli prioritetdən biri kimi təsbit edilən təmiz ətraf mühit və yaşıl artım ölkəsi prinsipi Laçın timsalında uğurla həyata keçirilir.
bölgənin 2040-cı il üçün yaşıl enerji üzrə ümumi güc tələbatı 1000 megavat proqnozlaşdırılır ki, bu da 20 il sonra bölgəni tam olaraq yaşıl enerji ilə təmin ediləcəyinə təminat verir. Malik Həsənov, Samira Mustafayeva, Həftə.